ilmənasındadır. Bir yurdda, bir yerdə yaşayan cəmaat, xalq, el o olur elat mərasında. 4-də z olacaq D bəndidir. 5. Dəriləşin yazılışı fərqlənməyən sözdə cərgəsini müəyyən edin deyib bizdən soruşur. Fərqlənməyən. Aha, baxaq görək hansıdır. Qatar, miskər, saat və adüştaxı fərqləndi. Uşaqlar fərqləndi. Şəhərləri fərqləndi. Əvvəl sadə susuzduq fərtləndi. Deməli cavab olur D bəndidir. Qələmlər, alim ana, divar. Burda alim ana, uzmanma var, var. Yalnız uzmanma fərqli məqam salır, yox. Divar, qələmlər yoxdur. Hamısı olduğu kimi qalır. Ən doğru cavab olacaqdı bəndidir. 6-cı suala baxırıq. E, Bir sifət deyil deyə bizdən soruşur. Aciz adam, necə adam? Sifətdir. Gərgin e, iş, necə iş? Sifətdir. Nikbin baxış, nikbin insan, necə insan? Sifətdir. E, qalib tərəf, hansı tərəf? Sifətdir. Yaxşılıq nə oldu iç? Demə 6 da cavab olacaq deməmdir. Belə Sura davam edirik. Deməli neçinci suala baxmalıyıq? 7-ci sual. Nə deyir? Verilmiş nümunədə əvəzin hansı məna növləri işlənmişdir deyə bizdən soruşur. Baxaq görək bu hansıdır. Çünki eli ilə ağladı, güldü. Eldi, kidi, ağlamaq, gülmək, qə